videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Ermənistan parlamentində Laçın dəhlizi ilə bağlı təşkil edilən dinləmələr zamanı hakim partiyanın deputatı Gürgen Arsinyanın çıxışından sonra ara qarışıb. Global Info az xəbər verir ki, o hökuməti tənqid edən müxalifət nümayəndələrinə qarşı sərt ifadələr işlədi. Arsinyan, sən kimsən ki, bizi tənqid edirsən, dedikdən sonra müxalifət nümayəndələri onun üstünə qışqırmağa başlayıblar. Müharibədə həlak olan hərbçilərin valideynləri və Ermənistan blokunun nümayəndələri Arsinyana hücum edib qışqırıblar. Mərkəzi komitənin keçmiş üzvü Kim Balayan Arsinyana Qoqo, ayıbdır axmaq deyib. Nəhayət, Arsinyan müxalifətin təzyiqi altında çıxışını bitirib və zalı tərk edib. Qeyd edək ki, dekabrın 12-dən bir qrup ekofəal Azərbaycanın sülh məramlıların nəzarətində olan ərazisində törədilən ekoloji terrora cavab olaraq Xankəndi Laçın yolunda dinc aksiya keçirir. Ekofəalların bu aksiyası artıq 2 aya yaxındır Ermənistan siyasi mühitində ciddi dalğalanma yaradıb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.